Ümummilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümünə həsr olunan Azərbaycan-Türkiyə bir millət, iki dövlət, Qarabağ zəfəri, sonrası reallıqlar və uydurma erməni soyqırımı açıqlamasının regionda sülhə və stabilliyə təsirləri mövzusunda yenə Azərbaycan Partiyası və Türkiyənin Ədalət və İnkişaf Partiyasının birgə təşkil etdiyi video konferans keçirilib. Konferansda Azərbaycanın 44 günlük haqq savaşında tarixi ədaləti, ərazi bütövlüyünü bərpa etdiyi, Türkiyənin daim Azərbaycanın yanında olduğu bildirilib. İstər 30 ilə yaxın müddət ərzində davam edən münaqişə dövründə, istər 44 günlük vətən müharibəsi zamanı, istərsə də post-müharibə dövründə qardaş Türkiyə Cümhuriyyətinin Azərbaycan Respublikasına qətiyyətli, bir mənalı, mənəvi siyasi dəstək göstərməsi sevindirici və qürur verici haldır. Xalqlarımız və dövlətlərimiz bir daha sübuta yetirdilər ki, dostluq, qardaşlıq və strateji tərəfdaşlıq prinsiplərinə əsaslanan Azərbaycan-Türkiyə münasibətləri yeni dünya düzəni üçün parlaq nümunədir. Hər iki ölkə bölgədə yaranan yeni əməkdaşlıq platforması çərçivəsində rifah və inkişaf tərəfdarıdır. Bütün bunlara baxmayaraq, bəzi məsuliyyətsiz, qərəzli, qeyri-obyektiv və tarixi faktlardan, həqiqətlərdən uzaq addımların atılması yeni geosiyasi reallıqlarla uzlaşmır, regionda qarşılıqlı faydalı və bərabər hüquqlu əməkdaşlığa ciddi mənfi təsir göstərir. Daha dəqiq desək, ABŞ Prezidenti Joe Bidenin 1915-ci ildə baş vermiş hadisələrlə əlaqədar bəyanatında uydurma soyqırımı ifadəsindən istifadə etməsi tarixin tərif olunması cəhdi kimi qiymətləndirilməlidir. Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyası sədrinin birinci mavini Numan Kurtulmuş Qarabağ zəfərinin qlobal siyasətə təsirindən və yaranan yeni reallıqlardan danışıb. Eyni zamanda dünyadakı erməni lobbisinin fəaliyyətlərinin sülhə, sabitliyə təhdid olduğunu qeyd edib. Amerika Birləşmiş Ştatları prezidentinin məlum bəyanatına da münasibət bildirən Numan Kurtulmuş faktlara əsaslanaraq Amerika Birləşmiş Ştatlarını özünün törətdiyi soyqırımlara, keçmişinə, tarixinə baxmağa çağırıb. Qarabağ zaferinin hem bölgesel dengelere hem bölgesel barışa fevkalade ciddi etkileri olacağında hiç şüphe yoktur. Ancak Qarabağ zaferinin politik etkileri, jeopolitik etkileri bakımından ondan daha önce en büyük etkisinin kendi toplumlarımız üzerinde olduğunu ifade etmek isterim. Hem Azerbaycan'ın hem Türkiye'nin özellikle genç nesillerinin üzerinde Qarabağ zaferinin büyük bir milli coşku oluşturduğu ve Qarabağ zaferiyle birlikte her iki toplumumuzda da ortak milli ve dini değerlerin bir kez daha hatırlandığı ve bu değerler üzerinden toplumun daha sıkı bir hale geldiğine hep beraber şahit olduk. Azerbaycan bu vesileyle Qarabağ'ın işgaliyle birlikte arkasından Qarabağ sırasında o mücadele sırasında dünya kamuoyunda kimlerin karşı çıktığını biliyorsunuz. Aynı şekilde bugün Sayın Biden'ın sözde Ermeni soykırım meselesi de Qarabağ mücadelesi sırasında verilen karşı çıkışların bir devamıdır. Başta Amerika ve Avrupa'daki bazı ülkeler, Fransa gibi ülkeler olmak üzere, oralardaki Ermeni lobilerinin etkisinde kalarak oluşturulmaya çalışılan küresel bir siyasi atmosferdir. Konferansın yekununda Yeni Azərbaycan Partiyası sədrinin müavini, Mərkəzi Aparatın rəhbəri Tahir Budaqov yaxın müddətdə partiyalar arasında yeni anlaşma memorandumunun imzalanacağını da bildirdi.